Gəncədə dəmqazı iki bacının həyatına son qoyub. Hadisə şəhərin Abdullah Sur küçəsi 70 ünvanında qeydə alınıb. Orada yaşayan 78 yaşlı Rəna Nəbiyeva və onun bacısı 57 yaşlı Zəhra Abdullayeva dünyasını dəyişib. Hadisədən əvvəlcə mərhumların əmsi oğlu xəbər tutub və dərhal polisə və təcili tibbi yardıma müraciət edib. Evə gələn həkimlər qadınların dəm qazından boğularaq öldüyünü ehtimal edirlər. Meyitlər mayın olunmaq üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Gəncə şəhər şöbəsinə aparılıb. Dəqiq səbəb araşdırmalardan sonra məlum olacaq. Çölə çıxanda gördüm. Əmsi oğlu gəlib, görüşməyə deyə Rusiyaya gedirdim, görüşməyə gəlmişdim. Elə baxdıq, skor gəl, skordan da polis. Getdim skordan, qadından soruşdum ki, nə olub, dedi, bəbə plan kəsdər ölüb, vəssalam. Elə ki, bacı bir yerdə qalırdılar. Övlatları var? Yox, bağışsının oğulluqlar zadı var Qazaqda, burada yoxdur. Elə bir yoldaşı ölənlə gəlib, bunlarla qalır. Bununla qalırdı, bunu tək qoymurdu. İndi də pensiyasının yazıq tükünüstə dolanan adam idi.